Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bir neçə il öncə insult keçirən meyxanaçı Ağa Kərimin səhhəti yaxşı deyil. Bu barədə meyxanaçının oğlu məlumat verib atam yataq vəziyyətindədir. Kimsə danışdırmasa danışmır, həkimlər evə gəlir, müalicə yazıb gedirlər, amma deyirlər ki, keçirdiyi xəstəlik ağırdır, ona görə də beyni özünü cəmləyə bilmir, onun sağalması üçün möcüzə lazımdır, ümid Allahadır. Xatırladaq ki, meyxanaçı Ağa Kərimin 2017-ci ilin martında beyninə qan sızıb, həmin gündən ifaçının səhhətində ciddi problemlər yaranıb. Azərbaycan Milli Elmlər Akademiyasının həqiqi üzvü Ənvər Nəhmədovun ölüm səbəbi məlum olub. Bir az milli azı istinadən xəbər verir ki, akademik bir müddət əvvəl koronavirusa yoluxulmuşdu. O, müalicə aldığı xəstəxanada dünyasını dəyişib. Nəhmədov Bakıda dəfn olunub, qeyd edək ki, Ənvər Nəhmədov 24 avqust 1959-cu ildə Bakı şəhərində anadan olub. O, 1981-ci ildə Azərbaycan Dövlət Universitetinin fizika fakültəsini qırmızı diplomla bitirib. Elə həmin il sentyabrın 1-də təyinatla fizika institutunda akademik Firudin Həşimzadənin rəhbərlik etdiyi laboratoriyada əmək fəaliyyətinə başlayıb. Nəhmədov 90-a yaxın elmi məqali, o cümlədən aşağı ölçülü sistemlərdə aşkar və korreliyasiya effektləri kitabının müəllifi olub.